günlər işğaldan azad olunmuş ərazilərə keçmək istəyən şəxslərin sayı çoxalıb. Demək olar ki, artıq hər gün bu cür xəbərlər eşidirik və həmin şəxslər polis əməkdaşları tərəfindən saxlanılır. Elə bu gündə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə gecə saatlarında Laçın rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində Füzuli rayonunun işğaldan azad olunmuş kəndlərinə nəzarət postlarından kənar yollarla daxil olmağa cəhd göstərən şəxslər saxlanılıb və aidiyyatı üzrə Füzuli rayon polis şöbəsinə gətirilib. Araşdırmalarla onların Füzuli rayon Zobucuq qəsəbə sakinləri olmaları müəyyən edilib. Qayda pozuntusuna yol vermiş həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər görülüb.